Tələbə dünyası yeni dərs ilində. Tanınmağa layiq prezident təqaüdçüləri ilə daha yaxından tanışlıq. Birinci ixtisas qrupunun qəbul imtihanında iştirak edən 10268 abituriyentdən 7 nəfər 5 fənnin 5-indən də 5 alıb. Ali məktəbi daha yaxşı oxumalı və bu 700 balın uğurunu davam etdirməliyəm. Fəxr edirəm ki, 16 yaşımdaykən prezidentimizin sərəncamına mənim də adım yazıldı. Bütün abituriyentlərə bu uğur qazanmağı arzulayıram. BMT 21-ci əsri təhsil əsri elan edib. Deməli, bu əsrdə digər sahələrlə yanaşı, həm də təhsilini inkişaf etdirən dövlətlər və millətlər öndə olacaq. Bu əsrdə yalnız elmə investisiya qoyan və bu sahədə yenilik yarada bilənlər rəqabət apara biləcəklər. İllərin təcrübəsi də göstərir ki, uğura gedən yolda insanın ilk şansı elə onun özüdür. Qəbul imtihanlarında maksimum və yüksək nəticə göstərib, ali məktəblərə qəbul olub prezident təqaüdünə layiq görülən tələbələrlə yeni dərs ilində ilk müzakirə mövzumuz uğurlu təhsilin formulu barədə olacaq. Ali məktəb tələbələri üçün prezident təqaüdü 2001-ci ildə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə təsis edilib. Həmin il 25 tələbə bu ada layiq görülüb. O vaxtdan istedadlı gənclərin ictimaiyyətə tanıdılması, onların təcrübəsinin öyrənilməsi və təbliği Azərbaycan televiziyasının da diqqət mərkəzində olub. Son illər qapısı bilik yarışının qalibləri tərəfindən bərk döyülən Bakı Ali Neft Məktəbi və bu təhsil ocağının tələbəsi olmağı ilə fəxr edən gənclərin uğur hekayələrindən söhbət açmağımızın bir neçə səbəbi var. Təsadüfi deyil ki, bu il prezident təqaüdünə layiq görülən 102 tələbənin 17 nəfəri məhz Bakı Ali Neft Məktəbini seçib. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının açıqladığı rəsmi məlumatda göstərilir ki, bu təhsil ocağında minimal bal 659 olub. Birinci ixtisas qrupunda 700 bal toplayan 7 nəfərin 3-ü məhz Bakı Ali Neft Məktəbini seçib. Bu il tələbə adını qazanan 120 tələbənin 12-si orta məktəbi qızıl və gümüş medallarla bitirib. Bu illəri Bakı Ali Neft Məktəbinə 695 balla qəbul olmuşam. Proseslərin avtomatlaşdırılması fakültəsini seçmişəm. Və mənim ingilis imtihanım olduğu üçün mən birbaşa ikinci kursdan tədrisimə başlamışam. Sözsüz bu universiteti seçməyimi, nəyə görə seçdiyimi açıqlamağa heç ehtiyac da yoxdur. Ancaq mən yenə də bir iki cümlə ilə qısa olaraq bunu açıqlayacağam. Hər il ən yüksək keçid balı məhz Bakı Ali Neft Məktəbində olur. Bakı Ali Neft Məktəbinə gələn uşaqların hər biri gələcəyin parlaq ulduzlarına çevriləcəkdir. Mən bundan əminəm və mən də bu parlaq ulduzlardan biri olmaq istədiyim üçün məhz buranı seçdim. Uşaqlara demək istəyirəm ki, biz diplom üçün yox, biz təhsil üçün oxuyuruq. Biz gələcəkdə yüksək səviyyəli kadr olmaq üçün oxuyuruq və bizim əsas məqsədimiz oxumaqdır. Əlimizə diplom alıb və buradan çıxmaq deyildir. Mən orta məktəbdə həmişə 700-ə hazırlaşırdım. Yəni, istəyirdim ki, qəbul imtihanında 700 toplayım. Amma bilirdim ki, yəni 700 sadəcə biliklə əlaqəli bir şey deyil. Həm bacarıq, həm imtihanda olan psixologiyada nasıldır. Mən 700 toplamaq istəyirdim, amma bu istəmə nail ola bilmədim. Qəbul imtihanında 695 bal toplayaraq prezident təqaüdçüsü adını qazanmışam. Bu azı qazanmaq qədər qorumaq da çox məsuliyyətli bir işdir. Mən bu universitetə qəbul olmamışdan əvvəl çox arzulayırdım ki, kimya mühəndisi ixtisasına qəbul olunum və çoxdan arzum idi. Mən bu məqsədimə nail oldum və həmçində balımı toplayaraq prezident təqaüdçüsü adına layiq görüldüm. Biz Ada Təzə, yaşı az, ünvanı bəlli Bakı Ali Neft Məktəbində oxuyuruq. Biz oxumaq üçün yox, öyrənmək üçün oxuyuruq. Biz əli diplomlu işsiz olmaq üçün yox, peşəkar mütəxəssis olmaq üçün oxuyuruq. Biz təhsilin uğur formulunu eşitmək üçün yox, qazanmaq üçün oxuyuruq. İlk növbədə mütəxəssis, yəni mühəndis hazırlığı üçün sənayenin müvafiq sahəsinin inkişaf tempini, tendensiyalarını nəzərə alan və beynəlxalq səviyyədə tanınan
mütərəqqi tədris proqramları olmalıdır. Bu proqramlar sənaye sahəsinin tələblərini özündə əks etdirməlidirlər. Bizim proqramların hər biri bu deməli meyarlara uyğun gəlir. İkinci, həmin proqramlar çərçivəsində tələbələrə tədris edilən fənlərin məzmunları, yəni onlara hansı biliklər və səriştələr aşılanır. O ikinci amildir. Üçüncü, həmin tədris prosesində, mütəxəssis hazırlığında maddi tədrisin maddi texniki bazası. Çünki tələbələr gərək institut auditoriyalarında laboratoriya avadanlığı istəyərkən, həmin avadanlıq həm də sənayədə tətbiq olunan avadanlıq olsun ki, birbaşa o sənayəyə gələndə qarşısında duran vəzifələr yerinə yetirə bilsin. Dördüncüsü, müasir təlim texnologiyaları. Hazırda dünyanın qabaqcıl ölkələrində tədris prosesində ənənəvi texnologiyaların fərqli olaraq internet texnologiyaları, multimedia vasitələri, geniş və ağıllı lövhələr və s. bunların tətbiqi çox vacibdir. Həmin texnologiyaları mənimsəyib və tələbələrə yüksək səviyyədə o texnologiya əsasında təlim verə bilən yüksək ixtisaslı professor müəllim heyəti çox vacibdir. Xəzər rayonu Binə qəsəbəsi 149 nömrəli tam orta məktəbin məzunu oldum bu il. Sinif yoldaşlarıma, müəllimlərimə, mənim üzərində zəhməti olan bütün insanlara dərin təşəkkürümü bildirirəm. İlk növbədə də valideynlərimə. Doğrusu, müəllimlərim 700 bala namizəd görürdülər, amma qəbul imtahanında cüzi diqqətsizliyim oldu və buna görə də 690 bal yığdım. Amma heç təəssüflənmirəm. Əsas odur ki, mən niyyətim, məqsədim bu ali məktəb olub və burada indi təhsil alıram. Bunun üçün çox şadam, sevinirəm. Və əsas odur ki, mən prezident təqaüdünə layiq görürdüm və həmən 102 nəfər, siyahıda 102 nəfərin arasında olmağına qürur duyuram. 690 balla Bakı Ali Neft Məktəbinin neft-qaz mühəndisliyi ixtisasına daxil olmuşam. Əslində məqsədim 700 bal toplamaq idi. Bu hədəfimi yerinə yetirə bilməsəm də topladığım bal istədiyim universitetin istədiyim ixtisasına yiyələnməyə imkan yaratdı. Əslində tələbə qəbul üzrə Dövlət Komissiyasının keçirdiyi sınaq imtahanlarından da yığdığım nəticələr bu balı toplayacağımda məndə zəmin yaratmışdı. Gələcək abituriyentlərə də təhsildə uğur qazanmaq üçün, yüksək nəticə göstərmək üçün aşağı siniflərdən sistemli şəkildə oxumağı məsləhət görürəm. Ali məktəbə qəbul olan tələbələrdən fərqli cəhətlərimizdən biri də biz odur ki, biz prezident təqaüdçüsü adına da layiq görmüşük tələbat ilə bərabər. Bu bizi digər tələbələrdən fərqləndirən gözəl bir cəhətdir. Tələbə adını yüksək şəkildə daşıyacağam və bu prezident təqaüdünü qorumağa çalışacağam və bunun üçün də lazım qədər oxuyacağam. Məmmədli İsa Elşadoğlu 163 saylı orta məktəbin 2015-ci il məzunu. 700 balla Bakı Ali Neft Məktəbinin neft-qaz mühəndisliyi ixtisasına qəbul olunub. Özümü xoşbəxt hiss edirəm ki, istədiyim ixtisasa, istədiyim ali məktəbə qəbul olmuşam və ilk dərs günlərindən mən hiss elədim ki, artıq burada müəyyən bir məsuliyyət düşür üstümə. Artıq ali məktəbi daha yaxşı oxumalı və bu 700 balın uğurunu davam etdirməliyəm. Təbii ki, tələbə olmağın özü də böyük bir qürur hissi yaşadır və bunun yanında prezident təqaüdü gəldikdə bu isə daha bir fəxr hiss etdirir həm özüm üçün, həm ailəm üçün, həm yaxınlarım üçün. Bu prezident təqaüdü tələbə dedikdə artıq başqa bir məna kəsb edir. Bu isə bizim hamımızı sevindirir. Həsənli Arzu Ədalət qızı Akademik Zərfə Əliyev adına Bərdə rayonu Texniki Təmayüllü Məktəb-Liseyin 2015-ci il məzunu. 700 balla Bakı Ali Neft Məktəbinin proseslərin avtomatlaşdırılması mühəndisliyi ixtisasına qəbul olunub. Rayonumuzda indiyə qədər 700 bal toplanmamışdı. Rayonumuzda və ümumiyyətlə yaxın rayonlarda da, ətraf rayonlarda da ilki mən qoydum. 700 bal toplamaq uzun çəkilən əziyyətin nəticəsidir. Belə ki, son 2 ilin deyil, 11 ildə çəkilən əziyyətin bəhrəsidir. Və bu ballada arzuladığım ali məktəbə, Bakı Ali Neft Məktəbinə daxil oldum və bu da çox məni sevindirir ki, yeni bir kollektivə daxil olmuşam. Əslində, bura yeni bir ailəyə daxil olmuşam. Hər kəsin bir-biri ilə səmimi, mehriban olduğu bir ailəyə və bu da mənə çox xoşbəxt edir. Bakı Ali Neft Məktəbinin kimya mühəndisliyi ixtisası üzrə təhsil alan, eyni zamanda Böyük Britaniyanın Heriot Watt Universitetinin 2014-2015-ci il akademik ili üzrə ən yaxşı tələbəsi seçilən Sevinç Qafarlının uğur hekayəsi ömrün dönüş mərhələsini yaşayan hər bir gənc üçün sağlam mesajdır.
Qazandığı təhsil uğuruna görə fəxri diplom və pul mükafatı alan 3-cü kurs tələbəsi Sevinç, Sokarın Yay Məktəbi 2015 layihəsində də iştirak edib. 2013-cü ildə TGDK üzrə qəbul imtihanında 695 bal toplamışam və prezident təqaüdçüsü olmuşam. Əvvəllər universitetə qəbul imtihanında yüksək nəticə toplayarkən hansı universitetdə təhsilimi davam etdirəcəyim barədə çox böyük tərəddüd içində idim. Lakin sonralar Bakı Alif Məktəbinin tədris proqramı ilə tanış olduqda bu Ali Məktəbinin məhz mənim istədiyim təhsil sisteminə malik olduğunu anladım. Belə ki, xarici universitet şirkətlərlə əlaqələr, ingilis dili təhsil, müasir texnologiyanın tətbiqi mənim bu Ali Məktəbi seçmək qərarımda çox böyük rol oynadı. Bundan əlavə, Heriot-Vat Universitetinin proqramının burada tədris olunması, imtihanların xaricilər tərəfindən keçirilməsi və qiymətləndirilməsi mənim bu Ali Məktəbə qarşı olan rəğbətimi daha da artırdı və indi də çox fəxri hissi keçirirəm ki, Bakı Alif Məktəbi və Heriot-Vat Universitetinin tələbəsi adını almışam. Eyni zamanda Heriot-Vatın belə dəyərli sertifikatına və mükafatına layiq görülmüşəm. Bizim Ali Məktəbdə ölkənin bir çox strukturlarıyla və Azərbaycanda fəaliyyət göstərən onlarla beynəlxalq, yəni transmilli şirkətlərlə əlaqələr yaradılıb, müqavilələr imzalanıb və tələbələrimiz həm SOKAR-ın özünün strukturlarında, həm də həmin transmilli şirkətlərin hər birində yayda 2 ay, 1 ay yarım təcrübə keçirlər. Bu, onların əldə etdiyi nəzəri biliklərin zənginləşməsinə kömək edir. Biz Böyük Britaniyanın, Amerikanın, Fransanın, Avstriyanın, Almaniyanın, Balqaristanın, Çexiyanın və digər ölkələrin qabaqcıl ali təhsil müəssisələri ilə əlaqələr yaradıb, əməkdaş əlaqələri qurub, onlarda olan mütərəqqi deməli təcrübəni öyrənib özümüzə tətbiq edirik. Qəbul imtahanlarında maksimum nəticə, 700 bal toplamaq bu artıq böyük hədəflər uğrunda mübarizə aparmaq istəyində olan iddiaçıların məqsədidir. Bugünə qədər testin tarixində 57 nəfər bu şərəfli ada layiq görülüb. Respublikada bu il 700 bal toplayan 15 nəfərdən 7-si 1-ci ixtisas qrupunda olub. 2-ci ixtisas qrupunda 700 ballıların sayı 3 nəfərdir. 3-cü ixtisas qrupunda isə bu yüksək nəticəni 3 abituriyent qazanıb. 4-cü qrupda bəxti gətirənlərin sayı 2 nəfərdir. Bu deməkdir ki, topladıqları maksimum balla bütün ali məktəblərin qapıları onların üzünə taybatay açıb olub. Mən bakalavr səviyyəsini Azərbaycan Respublikasında tamamladıqdan sonra öz magistr səviyyəsini Almaniyada Klausthal Texnik Universitetində bitirdim. Dövlət proqramı əsasında oxudum və bitirdikdən sonra Azərbaycana döndüm və döndükdən sonra öz işimi demək olar ki, Bakı Ali Neft Məktəbində keyfiyyətin təminatı üzrə başladım. Dərslər hamısı ingilis dilində gedir, bunu vurğulamaq istəyirəm. Bizdə təhsil 5 illikdir. Onu da qeyd etmək istərdim ki, bizim imtahanların hamısı Böyük Britaniyanın Heriot-Vat Universitetinin ekspertləri tərəfindən aparılır. Və bizim bütün tədris, təhsil hamısı azərbaycanlı müəllimlər aparır və qiymətləndirmə Britaniya tərəfindən götürülür. Biz 700 balı toplamaq üçün yox, bu adı qorumaq üçün oxuyuruq. Biz prezident təqaüdünü qazanmaq üçün yox, bu adın məsuliyyətini və şərəfini qorumaq üçün oxuyuruq. Son dənin statistikası. Biz seçmək üçün yox, seçilmək üçün oxuyuruq. Elə isə sən də bizə qoşul. Keyfiyyətli təhsil uğrunda mübarizəni birgə aparaq. Bu il keçirilən müsabiqənin nəticələrinə görə 690 balla Cəbrayıl rayon Hulusi kənd tam orta məktəbini bitirərək Bakı Ali Neft Məktəbinin Neft-Qaz Mühəndisliyi fakültəsinə daxil oldum. İlk əvvəllər mən tam fərqli universitetin fərqli fakültəsinə təhsilimi davam etdirmək istəyirdim. Lakin sonra ailəmin məsləhəti ilə Bakı Ali Neft Məktəbinin Neft-Qaz Mühəndisliyi fakültəsinə seçdim. Sənədlərimi bura təqdim etdikdən sonra artıq öz ixtisasımı sevməyə başladım. Bu il keçirilən müsabiqədə bizim universitetə bu fakültə üzrə daxil olan tələbələrdən yalnız 50 uşaqdan 8-i qız olmuşdur və bunlardan biri də mənəm. Ümumiyyətlə, bir çox yerlərdə Neft-Qaz Mühəndisliyi kişi ixtisası kimi qəbul olunur və düşünürəm ki, qadın kimi bu ixtisasla gələcəkdə uğur qazanmaq üçün çox oxumalıyam. Türkiyə Diyanət Vəqfi Bakı Türk Liseyinin məzunuyam. Bu il tələbə qəbulu üzrə Dövlət Komissiyasının keçirdiyi imtihanlarda 691 bal toplayaraq Bakı Ali Neft Məktəbinə daxil olmuşam. Bundan başqa Türkiyədə Orta Doğu Texnik Universitetinə də daxil olmuşam. Orada qida mühəndisliyi ixtisası üzrə və Kanadada Toronto Universitetinin kimya mühəndisliyi ixtisasına qəbul olmuşam.
Amma hal-hazırda təhsilimi Bakı Ali Neft Məktəbində davam etdirirəm. Bu nəticə gözlənilməz deyildi mənim üçün, 701 hədəf idi. Amma müəyyən sürüşdürmə və Azərbaycan dilinin bir səhv üzündən mən bu balı qazana bilmədim. Seçimimə gəlincə proseslərin avtomatlaşdırılması və kimya arasında qalmışdım. Kimyanı özümə daha yaxın hesab elədim və bu fakültəni seçdim.